1974-1978 illəri arasında çox sayda gənc qadını öldürüb. Neçə insanı öldürdüyünün dəqiq sayı bilinməyən Bundy 10 il inkar etdikdən sonra 30-dan çox cinayət etdiyini etiraf edib. Bundy bir çox qatillərin örnək aldığı şəxs kimi qəbul edilir. Bundy'nin bir sosiopat olduğu düşünülür. Etdiyi vəhşicə cinayətlərə baxmayaraq təhsilli, yaraşıqlı və nəzakətli bir cavan olaraq tanınıb. Cinayət qurbanlarını çoxluqla taxta ilə döyərək, bəzən də boğaraq öldürmüşdür. Qurbanlarının çoxsuna öldürdükdən sonra təcavüz edib bədənlərini doğradığına inanılır. Andes canavarı ləqəbi ilə tanınan qatil Cənubi Amerika, Kolombiya, Peru, Ekvator ətrafında 300 uşağa təcavüz edərək öldürüb. Öldürdüyü və təcavüz etdiyi gənc qızların hər biri üçün ən çox bir ay həbs cəzası alıb. 1980-ci ildə öldürdüyü 53 uşağın qəbri polis tərəfindən tapılıb. 1999-cu ilin yanvar ayında verdiyi video müsahibədə özünü əsrin adamı kimi təsvir etmiş və etdikləri azmış kimi həbsxanada özünü yaxşı apardığı üçün azadlığa buraxılmasını istəyib. Ed Gein həyatda tək varlığı olan anasının ölümündən sonra anatomiya elmi ilə maraqlanmağa başlayır. Bu marağın tək səbəbi ölən anasını təkrar həyətə qaytarmaqdır. Uşaqlıqdan qadınların bədəninə heyran olan Ed bir müddət sonra qəbirlərdən cəsədlər oğurlamağa və öyrəndiklərini cəsədlərin üzərində sınamağa başlayır və nəhayət anasını bir daha dirildə bilməyəcəyini başa düşür və anasının yaşında bir qadının cəsədinin dərisini üzərək bu dərini anasının köhnə paltarı ilə birgə geyir. Qadın cəsədlərinə qarşı hiss etdiyi maraq daha da böyüyən Ed, bir müddət sonra cəsəd oğurlamaqla kifayətlənməyərək cinayət etməyə başlayır. Dəri emalında gün keçdikcə daha da peşəkarlaşan Gein, bir müddət sonra məmə uclarından kəmər, insan kəlləsindən istəkan və digər bəzək əşyaları düzəltməyə başlayır. Ən sonda şəhər polisi Ed Gein'i izləməyə başlayır, evində birdən çox dodaqdan düzəldilmiş boyunbağı, əl dərisindən düzəldilmiş əlcək və daha bir neçə qəribə əşya tapır. Gein ölü sevicilik, adamiyənlik kimi günahlandırmaları şiddətlə inkar edir. O öz düşüncəsində cinayətləri sadəcə evi bəzəmək üçün etdiyini deyib. Quzuların Sessizliyi filminə ilham olan Albert Fish'in ümumilikdə 100-dən çox cinayət etdiyi düşünülür. Eyni zamanda insan əti yiyən Fish ən qoca qatil olaraq bilinir. 1875 ilində atasının ölümündən sonra uşaq evinə qoyulub. 7 yaşına qədər qaldığı bu uşaq evinə uyğunlaşa bilmədiyi üçün psixologiyası ciddi dərəcədə pozulan qatil ilk cinayətini 1910-cu ildə etdi. Balaca gücsüz uşaqları qurban seçib, işgəncə etmədən, təcavüz etmədən və ətlərini yemədən öldürmürdü. Ağır verməkdən zövq alıb, bunları din uğruna etdiyini düşünürdü. Eyni zamanda özünə də işgəncə edirdi. Öz sidiyini içib, özünü mismarlı çubuqla döyərək günahlarından təmizləndiyini düşünürdü. 1928-də bəd ailəsi ilə yaxınlıq quran Fish, onların etibarını qazandıqdan sonra balaca qızları Grace bədi qardaşı oğlunun ad gününü aparmaq bəhanəsi ilə boş bir evə gətirdi. Grace'in cəsədini parçalayan Fish bəzi hissələri qaldığı evə gətirdi və 9 gün çölə çıxmadan bu hissələri yeyərək masturbasyon etdi. Daha sonra qaçmağa başlayan Fish 1934 ilində öz səhifə ucbatından onu tutmağı özünə borc bilən polis William King'in əlinə düşdü. Bəd ailəsinə qızların necə öldürüb yediyi haqqında bir məktub göndərdiyi üçün polis tərəfindən tutulub. 1935-də edəm cəzası alan Fish qərarı eşidəndə heç tanımadığım bu böyük sövgün dadına baxacağım üçün çox şad olacam dedi. Amerika Birləşmiş Ştatlarının ən məşhur qadın qatillərindən biri olan Vornos eyni zamanda homoseksual bir həyat qadını idi. Cinsəl əlaqədə olduğu bəzi insanları öldürdüyü və meşəyə gizlətməyə çalışdığı aşkar olundu. 7 insanı öldürdüyü bilinsə də ikisinin cəsədi tapılmamışdır və bu səbəblə 5 insanı öldürməkdən mühakim olunmuşdur. Atası uşaq təcavüzündən günahkar bilinir və həbsxanaya girir. Anası əlini babasına və nənəsinə verib qaçır, 13 yaşında təcavüz olunub qeyri-qanuni uşaq həyata gətirər və babası onu evdən atar.
Həyatda qalmaq üçün köhnə bir maşının içinə sığınar və pul üçün fahişəlik etməyə başlayar. Nəhayət 20 yaşında 70 yaşlı bir adamla evlənir. Amma bir ay sonra ərini çəliklə döydüyü səbəbi ilə boşanırlar. Əvvəlcə öldürdüklərindən ona hücum etdiyini deyən Vörnöz, edamdan bir müddət əvvəl etdiyim hər şeyin altında qorxunç bir hirs yatır. Edam edilməliyəm. Çünki həbsxanadan çıxsam, yenə cinayət edərəm deyərək günahlarını etiraf edib. Qeyd edilmiş ilk Amerikalı qatil olaraq bilinən Holmes 1861-ci ildə doğuldu. Chicago Dünya Sərgisi zamanı zehnində qurduğu cinayətləri etmək üçün xüsusi hazırladığı bir otel açdı. Dördü dəqiqləşən etiraf etdiyi 27 cinayət olmasına baxmayaraq, öldürdüyü insan sayı 200-ə yaxındır. Ukraynada doğulan qatil 1978-1990 illəri arasında 53 dəqiqləşdirilmiş cinayət edib. Oktyabr 1992-ci ildə 52 insanı öldürməkdən günahkar bilinib. Öz etirafına görə 56 cinayət girişimi edib və bunların 53-ü cinayətlə nəticələnib. 14 fevral 1994-cü ildə başına güllə vurularaq edam edilib. Elizabeth Báthory özündən qanlı kontes olaraq bəhs etmişdir. Əfsanəyə görə öz ərini öldürdükdən sonra falçılıqla məşğul olmağa başlamışdır. At və digər heyvanların qurban verildiyi ayinlərə də qatıllığı deyilməkdədir. 40 yaşına çatdığında qocalıb gözəlliyini itirəcəyi qorxusuna düşən kontes bir gün köməkçisi olan bir qıza saçlarını dararkən onu incitdiyi üçün elə bir şillə vurub ki, cavan qızın üzündən düşən bir damcı qan kontesin əllərinə düşmüşdür. Kontes bu qanla qızın cavanlığını alacağını düşünərək, qızın qanını bir küvətə dolduraraq içində duş almışdır. Sonrasında daha da yoldan çıxan Kontes 612 bakirə qızı qaçırıb, bu qızlara təpəsindən asılı bir qəfəsdə işgəncə çəkdirib və qəfəsdən axan qanla duş alıb. Etdikləri bilinən Báthory hüceyrəyə bağlanıb. 1614 ilində isə hüceyrədən ölü olaraq tapılıb. Şizofreniya xəstəsidir. Eyni zamanda Bram Stoker'ın Dracula romanı kimi bir çox əsərə ilham qaynaq olmuşdur. William Boynum və yaxud bilinən adı ilə Freeway Killer. Bir yük maşını sürücüsü olan qatil sırf zövq almaq üçün kişi qurbanlarına təcavüz edərək öldürmüşdür. 5 yanvar 1982-ci ildə 10 həmcinsinə təcavüz edərək öldürdüyü üçün ölüm cəzası alıb. Heç peşmançılıq hiss etməyən Boynum ən az 21 insanı öldürdüyü istisna edilir. Boynum cəza olaraq 23 fevral 1996-da Kaliforniyada zəhərli iynə ilə edam edilib. Qurbanlarını evinin zirzəmisində gizlədib, turbalara qandallayan, ya da ki qazdığı dərin torpaq çuxuruna atan, əzab verib təcavüz edib az qoyan Gary Heidnik 6 iyun 1999-cu ildə edam edilərək öldürülmüşdür.